Amerika Birleşmiş Ştatları Ukraynanın Rusiyaya uzaq mənzilli raketlərlə zərbə endirmə qadağasının ləğvini müzakirə edir. Belə ki, artıq Kiev ABŞ-nin ona verdiyi raketlərdən istifadə edərək Rusiyanın torpaqlarına hücum edə bilər. New York Times qəzeti sözü gedən məsələ ilə bağlı xüsusi məlumat yayıb. Məqaləyə əsasən dövlət katibi Antony Blinken Kiyevə səfərindən sonra qadağanın ləğvinə təşəbbüs göstərir. Maraqlısı budur ki, bir müddət əvvəl Vaşinqtonun sözü gedən məsələyə münasibəti qəti idi. ABŞ-nin birdən-birə mövqeyini dəyişməsi təəccüb doğurub. Belə vəziyyətdə isə müharibənin arealının genişlənə biləcəyi sualı ortaya çıxır. Görünür ki, müharibənin sonu yaxınlaşır və bu baxımdan yardımlar da artır. Artıq Avropa ölkələrdə Ukraynaya kütləvi yardımlar edirlər. Amerikada bu istiqamətdə yardım edir və icazə də verirlər ki, Rusiyanın mərkəzində digər şəhərlərinə atəş aça bilər və zərbələr indirə bilərlər. Sözü ki, həmin zərbələr də əsasən neft bazaları, müharibədə istifadə olunan silahların istehsal olunan zavodları bunlar hədəf olacaq. Və bütün bunlar onu göstərir ki, müharibə biraz da şiddətlənəcək. Birləşmiş Ştatlar rəsmilərinin fikirlərinin dəyişməsinə əsas səbəb Xarkov cəbhəsinin açılması təxmin edilir. Nəşrin məlumatına görə Vaşinqton Ukraynaya 160 kilometrə qədər mənzilli Atakams verib. Həmçinin ABŞ-nin bu ildən 300 kilometrədə radiuslu sözü gedən raketləri də tədarük etməsi qərarına gəldiyi iddia olunub. Birləşmiş Ştatlar bu cür raketlərsiz müdafiənin praktiki olaraq mümkün olmayacağı qənaətindədir. Məqalədə hətta Kaluga, Bryansk, Orel, Kursk, Lipetsk, Voronej və Rostov şəhərlərinin raket hücumlarına məruz qalacağı qeyd edilib. Böyük Britaniya isə artıq analoji icazənin verildiyi barədə qərarı Ukrayna hökumətinə təqdim edib. Amerika Birləşmiş Ştatları bir çox postsovet ölkəsinə silahlar satmır, yəni öz istehsalı olan və NATO istehsalı silahları satmır. Lakin Rusiya-Ukrayna müharibəsinin başlanması və müharibənin hazırki etabında nəzərə alaraq demək olar ki, Amerika Birləşmiş Ştatları Ukraynaya qarşı bu qadağanı aradan qaldıra və yaxud da ki, sadəcə yüngülləşdirə bilər. Bu addım Rusiyanın qəzəbinə səbəb olacaqdır və Rusiya da bənzər formada hər hansısa bir ölkəyə həmin raketləri və yaxud da ki, eyni təyinatlı silahlar yerləşdirə bilər. Politico nəşrinin məlumatına görə Rusiya sözü gedən məhdudiyyətdən istifadə edərək ən azı 30 min hərbiçi və texnikanı Ukrayna sərhədi boyunca cəmləyib. Vaşinqtonla Londonun mövqeyindəki dəyişiklik Ukraynalı hərbiçilərin yaxın gələcəkdə adı çəkilən ölkələrin ərazisində təlimlərə cəlb olunması prosesini sürətləndirə bilər. Hazırda Pentagona müvafiq icazə səlahiyyətinin verilməsi məsələsi nəzərdən keçirilir. Xatırladaq ki, bir müddət öncə ABŞ administrasiyası Ukraynanın Rusiya ərazisinə endirdiyi zərbələrə qarşı çıxıb.